bir şey deyərdiniz? Nə deyim, madir, mahnı oxuyum. Gördüyüm mənim əzizlərim, dəyərlilərim və gözəl Göyçək Şəkər xanımlarım. Çoxdan da sizlər üçün darıxmışdım, həqiqətən darıxmışdım. Və mən son zamanlar nə gördüm? Bunu əslində bundan sonrakı videoda eləyəcəyik. Amma indi sizlər üçün əslində ikisini də bugün hazırlayacaq. Amma Adil yəqin ki, ilk olaraq ördəyi verər, sonra hinduşkanı verər. Son zamanlar nə gördüm? Hinduşkaya aşırı dərəcədə su vururlar. Yəni, hinduşka heç bir zaman suda bişməz, mənim əzizlərim. Bunu hətta yemək verilişləri hazırlayan blogerlərdə də gördüm, yaxın bir insanların evinə gedəndə də gördüm, hətta restorana gedəndə də gördüm ki, hinduşkaya su vururlar. Hinduşkaya ümumiyyətlə su vurmaq olmaz. Onu bundan sonraki videomuzda deyəcəm. Bu günləri sizlər üçün hazırlayacağım. Ördək sezonu da artıq. Mən bunu axşamdan hazırlamışam, amma hazırlama qaydasını sizə deyəcəm. Niyə axşamdan hazırlamışam? Çünki ən azı bir 10 saat, 11 saat, 12 saat bu hazırladığımız bu suyun içərisində qalmalıdır ki, daha dadlı olsun, iyi qoxu getsin, möhtəşəm bir ördək alınsın. Baxın, bu bizim ördəkdir. Təbii ki, bunu yenidən mən yuyacağım. Görürsünüz, burada portağal, biz apelsin deyirik, qabıqları var mənim əzizlərim. Mən bu suyu sizin gözünüzün önündə yenidən hazırlayacağım. Sanki, baxın, bu ördəyimizdir. Burada bizim, görürsünüz, apelsinlərimiz var. Mən sizə yenidən başa salacağım. Bura mən bir portağal, böyük belə bir portağal kəsdim, suyunu sıxdım. Demək, mən belə bir konteyner götürdüm. Bunun içərisinə bir xörək qaşığı duz, bir xörək qaşığı şəkər tozu əlavə etdim, qarışdırdım. Heç bir şey vurmadım. Mən bunun içərisində tək olaraq bir xörək qaşığı şəkər tozu, bir xörək qaşığı duz əlavə etdim. Baxır bizim qabımızın həcminə. Əlavə etdim və ördəyimizi qoydum bura. Ördəyi qoydum bura. Sonra bunun üzərinə, mənim əzizlərim, görürsünüz, böldüm, sıxdım belə suyunu. Və qabıqlarını da belə tökdüm. Sıxdım, qabıqlarını belə tökdüm. Ağzını bağladım, qoydum hara soyducuya. Və bu günləri artıq haradasa bir 13-14 saat bəlkə də çox keçib üstündən. Artıq bunu götürürəm. Dünənlər haradasa saat axşam 11-12-nin yarısı kimi bunu hazırladım, qoydum. Bu su artıq lazımsızdır, bunu atacağım. Və ördəyimizi təbii ki, təmiz suda yuyacam ki, üstündə olan duz və şəkər gitsin. Hə, mənim əzizlərim, ördəyimiz artıq hazırdır. Görürsünüz ki, belə yağlı ördəkdir. Bu yağlarını bir az aşağı hissəsində olan yağları götürəcəm. Çox gözəl ördəyimiz təmizlənib. Bu, görürsünüz, qənədin uclarına. Bunlar bizə lazım deyil. Mən bunları sevmirəm. Həməm əzlərim, demək belə, biraz boğazında təmizliyə aparım. Boğazını qısaldım. Çox eybəcər görünməsin. Gözəlləşdirək ördəyimizi. Demək belə, demək bunun üstünə mən nə hazırlayacağım? Yenə dediyim ki, bu çox vacibdir. Biz bunun suyunu necə hazırlayırıq? Bir xörək qaşığı, ola bilər böyük olar, onda biraz çox eləyərsiniz. Dolu xörək qaşığı eləyərsiniz. Şəkər tozu, bir xörək qaşığı da duz əlavə edirik, qarışdırırıq soyuq suda və bunu ördəyə qoyuruq onun içərisinə. Bir böyük portağalı bölürəm, hissələrə bölürəm, suyunu ilk olaraq sıxıram içinə və sonra qabıqlarına da onun üzərinə qoyuram. Baxın belə, bunun üçün hazırlayırıq nə? Duz, əlbəttə biraz duz var, amma yenə də baxın. Bir çay qaşığın ortasına qədər, belə deyəcəm, duz, bu qədər paprika, yəni şirin biber, bir dolu çay qaşığı, bal, hətta belə eləyək də, balı biraz çox da eləyə bilərik, bal,
bir xörək qaşığı soya sosu. Belə də artıq aça bilərəm. Bir xörək qaşığı soya. Mütləq və mütləq duru yağ olaraq da mən zeytun yağı istifadə edirəm. Bir dolu xörək qaşığı. Bunları qarışdırıram, əməzlərim. Heç də qorxmayın, ha, bal var burada, şirin dadar, qətiyyən. Gördünüz, bax belə. Bal olanda həm parıltılı olur, həm də çox gözəl qızarır. Duzla bal qarışanda çox gözəl dadlı olur. Hə, əməzlər, indi biz nə edəcəyik? Baxın, belə. Belə ürəkdən, ha, belə yaxşı-yaxşı. Dolu-dolu. Möhtəşəm alınır, çox gözəl alınır, ha, çox. İçinə də mütləq və mütləq hər tərəfinə. Çünki bunun içində hər şey var. Bunu hazırlayandan sonra elə bunun arxasını həmən qoyacam ara, bax belə. Və yenidən yenə bir az hazırladığım bu gözəl sosu yer edirəm. Düz bu yağını da atmadım, qoydum qırağa. Hə, indi bunun içində nə qoyaq, əzizlərim? Əsas məsələ. Artıq bunlar hamısı yuyulub, hazırlanıb. Görürsünüz ki, mən bunu belə qabıqlı-qabıqlı da qoyacam. Və iynə sap istəyərdim. Mənim qızlarım. O, onun içində suyunu bıraxacaq, hər xan? Bəli. Bura iynə sap da qoymasam olar. Zubakidə çıxmıyor bilər. Zubakiska ilə də eləyə bilərəm. Orada zubakiskalar var. Bir prob edim, amma hər zaman tikmişəm. Gözləyin ki, əlinizə batmasın. Çox gözəl olur, məməzlərim. O qədər gözəl olur ki, belə bilsiniz nə olur. Bəh, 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 bəh. Dadı, qoxu, belə möhtəşəm bir şey olur. Yəni, hərdən ördək qaz adı gələndə, əslində, çox maraqlı bir qaz hazırlayıram. Çox maraqlı bir qaz hazırlayıram. Amma yenə də onu bu tipdə də hazırlaya biləm. Amma tam şərabda, ax şərabda hazırlayıram. Və o möhtəşəm alınır. Dəhşət bir şey olur. İnşallah onu da eləyərik, Adil. Hazırlamaq günah deyil. Hazırlayarıq. Hə, gördünüz ki, mən bunu bax, bu cür hazırladım. Hazırladım. Bunu bu cür, bax, belə bükürür. Bir dəfə də falqaya, Adil, tam bişməyi üçün. Bunu qoyduq belə. Artıq ördəyimiz hazırdır. Mən deyirəm, aparaq ördəyimizi hara? Bəli, 180 dərəcədə isidilmiş sobaya.
Bilirəm, həmcanlarım, bu ördəyin sonu deyil. Bəli, ay, adil, bax, bax, suyuna bax, suyunu verib. Bacardığım qədər kağızı çıxardacağım, çünki kağızı çox bükmüşdüm, gördüm. Mütləq və mütləq əlcəkdən istifadə edeyim. İstidir. Çox istidir. Bəli, adil bu, amma son deyil. Bir 20 dəqiqə də bu təzdən gedəcək ora. Qıpqırmızı olana kimi. Əl çəkmirəm də bundan. Deyirəm ki, hara. Bu qədər. Bunu göndəririk hara? Bunu göndəririk yenə sobaya. Bir sobaya bir 20 dəqiqə qızarmağa. Ola bilər 200-də də qoyaram, 180-də də qoyaram. Artıq pişibdir. Sadəcə olaraq neynəməyə? Qızarmağa qoyacaq. Təbii ki. Mən bu ördəyi çox qurutmuram, biraz da qızarda bilərdim. Niyə onda? Çünki çox quruyur. Amma belə götürəndə çox dadlı olur. Baxın, bunun içərisində görürsünüz də. Oh. Həm əzlərim, görürsünüz ki, bu da bizim ördəyimiz. Mən bunu çox qurutmadım. Siz istəsəz bir az da qızardarsınız. Bir 10 dəqiqədə artırsaz, bu qıpqırmızı olacaqdır. Sadəcə olaraq, mən çox xoşlanmıram. Çünki onda əti sanki quruyur. Bir az qızardı, bəsdir. Çünki artıq 2 saat da bu ördək orada bişir. Və çox gözəl, dadlı, təamlıdır. Mənim canlarım, mənim əzlərim, mən sizlərə nə deyə bilərəm? Mən sizlərə nuş olsun deyə bilərəm. Mən sizlərə can sağlığı arzu edə bilərəm. Mən sizlərə arzu edirəm ki, evinizdə hər zaman ruziniz bol olsun. Evinizə kim ruzi gətirirsə, ən əsası o insanın canı sağ olsun ki, o ruzini can rahatçılığından, can sağlığından evinizə gətirə bilsin. Mən sizləri öpürəm, mənim əzizlərim, dəyərli xanımlarım və bizim dəyərli bəylərimiz. Özlərinizdən müğayyət olun. Öpürəm sizləri, mən nə deyirəm? Hələlik deyirəm, hələlik.